Yaşadığımız dövrdə mobil cihazlar, kompüter və onlara quraşdırdığımız proqramlar həyatımızın bir parçasına çevrilib. Ancaq onlar arasında istifadə etmədiklərimiz də var. Mütəxəssislər bildirir ki, istifadə olunmayan yazılım sistemləri və proqramlar gizli şəkildə virus daşıya bilir. Telefonların zərərli tətbiqlərin yüklənməsi hara gətirib çıxardır? Ümumiyyətlə, biz baxırıq beynəlxalq aləmdə, bir çox tanınmış şirkətin məhsulunu, bir applicationını, app-ini, tətbiqini başqa bir şirkət alır, yəni bu alış-veriş olur və daha sonra baxırıq ki, o məhsul əslində kiber dəhlizlik üçün, şəxsi məlumatların yığılması üçün istifadə edilir. Bu tip hallar çox baş verdi daha öncələr. Bunun üçün də insanlar onlara lazım olmayan tətbiqləri telefonda saxlamamaları çox önəmlidir. İnternetdən istifadə zamanı web brauzerləriniz sizi qeyri-etik səhifələrə yönəldirsə, deməli cihaz zərərli proqrama yoluxub. Biz bunlardan necə canımızı qutara bilərik? O lazımsız applicationları silərək, yəni ki, sizdə istifadə etmədiyiniz və ya tanınmamış, çox reytingi az olan applicationlar yükləməklə həm özünüzün kiber təhlükəsizliyinizi təhlükə altına atırsınız, həm də telefonunuzda zərərli reklamlar, zərərli yazılımlar, viruslərin gəlməsinə səbəb olursunuz. Sizə lazım olmayan tətbiqləri telefonda saxlamamağınız çox önəmlidir. Həm bu sizin kiber təhlükəsizliyiniz, kiber müdafiənizi təmin edir, həm də məlumatlarınızın və reklamların sizə çıxmasını əngəlləyir. Kompüter, telefon və planşetlər üçün problem yaradan məqamlardan biri də sındırılmış, yəni lisensiyasız proqramların yüklənməsidir. Hər hansı bir proqramın krak olunması heç də məsum əməllər üçün istifadə olunacağı anlamına gəlmir. Bu proqramların kodunda müəyyən dəyişikliklər edilir. Proqram içərisində müxtəlif məqsədlər üçün viruslar gizlədilir. Zərərverici şəxslər qurbanın şəxsi informasiyalarını yığır və bu informasiyanı öz maraqlarından istifadə etməklə maddi qazanclar əldə edirlər. Vətəndaşlarımız bu tip proqramlardan maksimum dərəcədə uzaq qalmalı və lisensiyalı proqramlara üstünlük verməlidirlər. Çünki hazırda artmaqda olan kiber dələduzluq faktlarında ən çox elə vətəndaşlardan oğurlanmış şəxsi informasiyalardan istifadə edilməklə kiber dələduzlar cinayət əməlləri həyata keçirirlər. Rəqəmsallaşan dünyada bir çox işlərimizi internet vasitəsilə həyata keçiririk. Bu da dələduzların fəaliyyətinə geniş imkanlar yaradır. İstifadəçinin internet brauzerindən IP ünvanı, istifadəçinin ölkəsi və s. kimi məlumatların qorumaq olduqca vacibdir. Bunun üçün də lisensiyalı antivirus proqramlarından istifadə mütləqdir. Osman Pünhan, Samuray Əlizadə.